Azərbaycanda zəfəran istehsalının genişləndirilməsi ilə bağlı dövlət proqramı həyata keçiriləcək. Dövlət proqramının icrasına başlanılmasından sonra isə daxili tələbat sırf yerli istehsal hesabına ödəniləcək. Eyni zamanda ixrac hesabına ölkəyə əlavə valyuta axını cəlb etmək mümkün olacaq. Mövzu ilə bağlı studiyamızın qonağı var. Qonağımız isə Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin mütəxəssisi Pərviz Əliyevdir. Hoş gəlmisiniz Pərviz müəllim. İndi kimi Azərbaycanda zəfəranın olan tələbat niçöldənilirdi və ümumiyyətlə ə, hansı regionlarda Azərbaycan hansı regionlarında zəfəran yetişdirilirdi və idxal prosesi barədə zəhmət olmasa məlumat verərdiniz? Deməli, hazırda zəfəran istehsalı Azərbaycanda yalnız Abşon yarımadasında yerə keçilir. Orda Bakı ətrafı kəndlərdə, həyətkarlıq sahələrdə əkilir. Deməli, istehsal da, daxil tələbatı özün təmin etməyə çox aşağı səviyyədədir belə götürsək ki, yəni ə, normalara görə bir insan birləşində 1 bir qram zəfəran qəbul etməlidir. Uh -huh. Yəni bu hesablamaya görə çıxara bilərik ki, statistik olaraq hardasa 708 kq zəfəran istehsal uh -huh. olmalıdır Də. ki, tələbatdan ödənilsin. Bu rəqəmə yaxın rəqəm SSR dövründə, yəni əvvəlki dövrlərdə, keçmiş dövrlərdə olub, yəni 600 kq-a qədər daxili istehsal olub vaxtlar. Amma hazırda isə bu sahədə statistika aparmır. Uh -huh. Yəni nə onun əkin sahəsi, nə məhsuldarlığı haqqında, ya da istehsal uh -huh. haqqında məlumat yoxdur. Yəni SASKA əndə bizə baxmaq maraqlana bilərsiniz. Çünki onun çox təparılmır ki, ətyanı sahələrdə, hətta dipçəklərdə belə zəfəran əkinə rast gəlmək olar. Yəni qeyri-rəsmi qiymətləndirməyə gələrə, hazırda təqribən 30 hektara yaxın zəfəran sahəsi var Ağşor yarımadasında. Keçmiş dövrlərdə məsələn Bakıda, Gəncədə, Şəkidə zəfəran sahələri olub. Ben, Hazırda isə istehsal isə demək olar ki 30 e, deməli kilo ya da 25 kilo civarındadır. Yəni 2017-ci ildə Azərbaycandan cəmi 5 kq həcmində zəfəran ix ixrac olunub, 130 kq da idxal olunub. İdxal əsasən yadı keçirli Almaniyadan, e, İrandan və digər ölkələrdən də kiçik həcmdə idxallar əldə keçirilib. Ümumiyyətlə dünya əzəfəran ixracının 80-90% İranın payına düşür. Bəs bu dövlət proqramı çərçivəsində hansı işlər görüləcək? Deməli, Azərbaycan da kənd təsərrüfatı məhsullarının istehsalı və eymana dair strateji yol xəritəsində ayrıca bir tədbir var ki, orada nəzərə tutub ki, ixrac potensialı olan kənd təsərrüfatı məhsullarının, Hı. deməli, istehsalı və ixracı sahəsində dəyərləndirilsin bu sahə, yəni tədqiqatlar aparılsın, potensial qiymətləndirilsin. Bu məhsullara deməli, yunddur, göndəridir, təbii baldır, Ondan sonra göz yağıdır və o cümlədən zəfəran da bura daxildir. Biz müəyyən tədqiqatlar aparmışıq. İxrac və deməli B xarici bazarların potensialını məsəl üçün təhlil eləmişik və Azərbaycanda bu sahədə müəyyən tədbirlər görmək niyyətindəyik. Hı. Düzdür, hazırda e, dövlət proqramı hazırlanmır və yaxud Hı. da bu sahədə müzakirələr də getməyib. İdeya formasında yani. Yəni əvvəl axır bu strateji xəritədə göstərilən həmin qeyri-ənənəvi ixrac potensialı məhsullar tədqiq olunub müəyyən ya, ya dövlət proqramımızın çərçivəsində ya da müəyyən stimullaşdırıcı tədbirlər çərçivəsində, Hı. yəni dövlət proqramına daxil dövlət siyasətinə daxil ediləcəkdir. Bəs bu dövlət proqramı çərçivəsində hansı stimullaşdırıcı tədbirlər körləçəy və ümumiyyətlə dövlət dəstəyi barədə məlumat verə bilərsiz? Yəni qeyd etdim ki, bu səhifə hələ ki, yəni hansısa bir e, mövzular müzakirələr gedib, amma e, yerli səviyyədə, yəni Nazirlərin kabinetinə hansı bir sənəd təqdim olunmuyor. Yəni, dövlət proqramı hələ ki hazır deyil, yenə yəni, hazırlıq mərhələsində, belə Hı, deyil, Hı. sad ideya formasındadır. Stimullaşdırıcı tədbirlər e, deyəndə ki, digər dövlət proqramları ilə müqayisə eləsək, demək ki, kənd təsərrifatının əsas təsir vasitəsi bildiyiniz kimi subsidiya siyasətidir. Yəni bu zəfəran istehsalına bağlı subsidiyalar təşkilola bilər və ən burda əsası vacib olan hissə ixracdır. Yəni çünki kiçik həcmlərdə istifadə olunduğuna görə onun Bəli. ixracını həyata keçirmək dövlətə həvalə olunsa daha yaxşı olar. Çünki müəyyən əlaqələr qurula bilər dövlət ilə xarici ölkələrlə və istehsalçılar ancaq onu əkib becərməyə qalar. Amma bir də ona da qeyd etmək lazımdır ki, onun istehsala bağlı xərclər hətta nəticə yüksək olduğuna görə, çünki 1 hektar ə, deməli zəfəranın yetişdirilməsi üçün ancaq toxum xərci 10-12 min manat civarındadır. Ancaq toxum xərci. Yəni bununla bağlı həssisə bir istehsal kreditləri ayrılə bilər şağı faizli və müəyyən subsidiyalar verilə bilər. İfrac yönümlü. Çox təşəkkür edirəm Pərviz müəllim. Xatırladaq ki, qonağımız Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin mütəxəssisi Pərviz Əliyev idi.